Erastun Mezengir. Alo. Kurban Bey, ben çok özür istedim. Tekrar zengi için. Buyurun. Ben indi o zengi eleyen vatandaşı dinledim. Ben bütün Azerbaycan halkına müracaat edirəm. Yaxşı olar ki, insanlar bildikleri şeyler hakkında danışsın. Ben her şeyi koyuram bir yana. Kimisə emosiyası var, kimisə kiməsə nifrəti var, kimisə kiməsə sevdası var. Tərtər işini alver predmetinə çevirmək lazım deyil. Xəstə təxəyyül məhsulunu efirdən insanlara yağdırmaq lazım deyil. Masad kimdir CIA'ya rəhbəri eləsin? Masad nə zibildir Britaniya kəşfiyyatına rəhbəri eləsin? Bu adamın təsəvvürü bu səviyyədədir. Bu adamın təsəvvürü o qədər primitivdir ki, kimsə sən bu cür bəyanatlar verirsən efirdən. Çıxırsan efirə, zəng edirsən, şərait yaradıblar, məsuliyyətli ol, növbunun mövzunu danış. CIA'nin bir dənə kiçik bölməsi Masadı boyun kimi otarır. Bu nə söhbətlərdir? Bəsdir, tərtər işinin ətrafında alma eləyənlər tərtər işini hansısa bir İran səmtinə, İsrail səmtinə, ora bura yönəldənlər o tərtər cinayətini törədənlərdən qat-qat ağır cinayət törədir. Mən artıq bunu Ərəstun bəy, Ərəstun bəy, deməli bu adam xeyli vaxtdır, son bir həftə 10 gündür sistemli olaraq hər gün mənə zəng edir, dirəşibdir ki, mənim faktlarım var. Mənə deyir, çağırsın da tutular, mən qoyacağım otalığa. Deyirəm, sən də sulut hardan naxsın, amma bu boyda kəşfiyyat orqanlarının məlumatı səndə hardandır ki? Deyir, mən bilirəm də o vaxt işin içində olmuşam mən. Və bugün nə zəng elədim, mən açıq edər şey. Adam İsrail xüsusi xidmət orqanının kəşfiyyatının adını belə düzgün tələffüz edə bilmir. Bəsdir bu millətdən oynadınız, bəsdir bu millətin qabağına naşılar çıxıb, ağzına gələni danışdı, emosiyasını, nə bilim nəyini. Mən xahiş edirəm, Qurban bəy, belələrini kəsib efirdən uzaqlaşdırmaq lazımdır. Çox xahiş edirəm. Çünki bu adamlar çox pis iş görürlər, insanlara da çaşqınlıq yaradırlar. Və inandıram sizi ki, axtarsanız, mən günaha bataram, haqqına girmək istəmirəm, kimdir, nəçidir bilmirəm. Axtarsanız, tapacaqsınız ki, ya bu İrana sevgisi olan bir adamdır, ya da nə bilim nədir, demirəm, heç nə demək istəmirəm. Ərəslun bəy, onu gəlin qoyaq qırağa, bir də, onu qoyaq qırağa. O adam ola bilsin ki, doğrudan istəyən kimi, kim nəsə qərəzlidir, emosional danışır, bəzi adları təkər-təkər çəkməkdə də hiss olunur o şeylər, amma o vaxtı bu Mədət Kulyevin özünün müsahibəsi var da, baxımız mən vermişəm efirə. Onlarla müsahibəsi var, Qurban bəy. Adam deyir ki, mən prezidentə məruzə etdikdən sonra məlumatları vermişəm müdafiə nazirinə, düzdür mü? Bu bir. Bəli. İkincisi. Bəli. Biz təşəbbüskar biz olmuşuq. Bəli. İkincisi. Neçə dəfə etiraf edin. Onun dediyi ikinci fakt. Deyir ki, biz bir il bundan qabaq xarici dövlətlərin kəşfiyyat orqanlarından bir yerdə işləmişik. Mən bilmirəm o Mossad'da işləyib yoxsa yox. Nə bilim, FBR-lə, FSB-lə işləyib yoxsa mən deyə bilmərəm. Amma bu adam özü deyir ki, bizim kəşfiyyat orqanımızın rəhbəridir. TTX-ın rəhbəri. Biz işləmişik. Onda sual çıxaraq ortalığa. Bu boyda cinayət törədilib orada, tərtərdə. Fərq eləməz. Ya əsgər və zabitlərimiz erməni seksual xidmət göstərib, ya da bizim əsgər və zabitlərimizə qarşı indiki vəhşi cinayətə törədilibdir. İstənilə cinayət törədilibdir. Və bu boyda kəşfiyyat orqanları bu işin üstünə necəsə bilməyiblər. Onda bu mətləb deyirəm, bu Mədət Kulyev kimdir, nə demək istəyir bu? Bu neyə başa düşək? Siz necə qiymətləndirirsiniz bunu? Qurban bəy, mən hesab edirəm ki, Mədət Kulyevin o bəyanatında bir dənə səmimi etiraf var. Əsas bir dənə səmimi etiraf odur. Ki, biz bunun üstünü açmışıq və araşdırmaya da prezident tapşırıq veribdir. Amma o hansı xarici kəşfiyyatlarla əməkdaşlıq edib, necə məlumatlar alıb? Qurban bəy, bilirsiniz, dövlətlər arası müqavilələr var. Yəni ki, hər bir ölkənin kəşfiyyatı, xüsusi xidmət orqanı, kif istəyən bir ölkənin xüsusi xidmət orqanından gedib əməkdaşlıq edə bilməz. Bu ancaq dövlətlər arası anlaşma əsasında həyata keçirilən bir əməkdaşlıqdır. Onda elə belə deyil ki, gəldi mənə. Onda icazə verin, mən sizə bir şey göstərim. Onda icazə verin. Prokurorluq bunu araşdırmalıdır. Buyurun. Ekrana bir zəhmət olsun, diqqət edin. Deməli,
Azərbaycan Təhlükəsizlik Xidmətinin əməkdaşları ilə ilkin razılaşmalar əsasən Mossad, terrorizmə qarşı mübarizə, dini ekstremizm, çevrişin qarşısının alınması və çoxtərəfli regional ittifakların yaradılması sahəsində Azərbaycan hökuməti ilə əməkdaşlıq edəcək. Bununla əlaqədar olaraq tərəflər Mossadın bir sıra təcrübəli zabitlərinin Bakıda fəaliyyətə başlayacağını razılaşdırıblar, müqavilə bağlanıb. Həmçinin Təl-Əviv və Bakı arasında təhlükəsizlik məsələləri üzrə birgə iclaslar hər rübdə keçiriləcək deyə Cohen bildirib. Ərəstun bəy, bu məlumat bilirsiniz nə vaxt yayılıb Azərbaycanda? Qurban bəy, nə vaxt yayılıbdır? Məlumatı da yoxsa yox ki, Mossadla bizim əməkdaşlıq da başlayıbdır. Qurban bəy, nə vaxt yayılıbdır? Siz deyin, indi mən sizi təəccübləndirəcəm. 2016-cı ilin dekabrında. 2017-ci ilin martında bəndəniz Ərəfsun Orucu öz blogunda Mossadın Azərbaycandakı fəaliyyəti onun MTN binasında yer alaraq orada bir hissiyə nəzarət eləməsi, həmin sahəyə Azərbaycan MTN əməkdaşlarının buraxılmasının, daxil olmasının qadağan edilməsi haqqında öz blogunda yazıbdır. Cəmi o anlaşmadan 3 ay sonra. Aydındır. Bunu mən yazmışam. Bu gün də durur orada. Amma əməkdaşlıq ondan xeyli əvvəl başlayıbdır, Qurban bəy. Məsələ burasındadır ki, 16-cı ilin sonunda Eldar Mahmudov, artıq yox idi, Eldar Mahmudovu 15-ci ilin oktyabrında qovdular. Asad isə MTN-in binasında artıq Eldar Mahmudovun dönəmində oturmuşdu. Necə sizin üçün? Ola nə şürüblər, bəs bu belə cinayətə ya bunlardan xəbər olmayıblar sahi, Mossad belə gəldi, Mossad elə getdi. Bunu niyə görə bilməyiblər bu cinayəti? Əksinə... Ona görə ki, mən sizə deyim, mən bu barədə vaxtı ilə mənim bir açıqlamam olubdur mətbuatda 15-ci ildə. Eldar Mahmudov çıxarılanda bir mübahisə düşmüşdü, mən bir şərh yazdım, rus dilində idi və o şərhi 60-dan yuxarı kütləvi informasiya vasitəsi, o cümlədən İsrailin də, Rusiyanın da, Ukraynanın da, Gürcistanın da yaymışdı. Bir ekspert rəyi kimi. Məsələ burasındadır ki, Qurban bəy, Azərbaycan Milli Təhlükəsizlik Nazirliyi sonrası DTK hər zaman Rusiyanın çətir altında işləyibdi. Və onların istər Masadla, istər Britaniya kəşfiyyatına, yürəcəm ki, bir Britaniya kəşfiyyatının da xeyli bircə məkdaşlıqlar olubdu, proqramlar olub, əməliyyatlar olubdu. Mərkəzi Kəşfiyyat İdarəsindən də bu olubdu. Almaniyanın BND xidməti, xarici kəşfiyyat xidməti MTN-lə çox yaxından əməkdaşlıq eləyibdi. Amma bütün bunların hamısı Rusiya kəşfiyyatının çətir altında olubdu. Çünki nəzarət Rusiyanın əlində idi. Hətta bu yazıdan sonra məni İsrailin səfiri dəvət elədi görüşə və dedi ki, siz əminsizmi ki, bütün bu fəaliyyət Rusiyanın səfir altında olubdu? Dedim, bəli. Və siz o səfirin sifətini görsəydiniz, yazınız gələrdi ona. Ruslar İsrailləri də otarıblar Azərbaycanda, Amerikalıları da, Britaniyalıları da, Almanları da, Türkləri də. Çünki onun, o qurumun başında oturanlar hamısı Rusiya agenturası idi. Bak, bu da söhbət, Qurban bəy. Ona görə də durur kimlərsə belə çərsəm şeylər danışır. Üzür istəyirəm, nə bilim, Mossad durur şeyin başının üstündə, CIA-in. Nə danışırsa? Mossad nə zibildi CIA-in başının üstündə dursun? Mossadın nə olduğunu, o deyə Hamas göstərdi. Ərəstun bəy, Mossad bu qədər zəif idisə, Azərbaycan hakimiyyətinin onunla əməkdaşlıq eləməsi, gətirirsiniz deyən kimi bizim o ən müqəddəs yerimizdə oturulması, hətta deyirsiniz ki, İcazə vermemiş bizimkiyə daxil olsun da o həmin o sektorə, o bölgəyə. Bəli, bu mənim blogumda. Bunda Azərbaycanda oturan, Azərbaycanda oturan və Mossadda Azərbaycan soxan namussuz kimdir? Bu nə niyyətlə bunu eləyiblər? Və bu qədər cinayətdə baş verir bu ölkədə. Dövlət təhlükəsizliyimizə təhlükə yaranıbdır. Bunlar xəbər olmur ki, elə. Ay Qurban bəy, əzizim, biz dəfələrlə bu mövzularda danışmışıq. Niyəsə bunu hər dəfə bu söhbət yanlış səmtə gedir. Məsələ burasındadır ki, Amerikadakı, Avropadakı İsrail lobbiçiləri Azərbaycan hakimiyyətini qorumaqla məşğul olurlar. Bəli, bu hakimiyyəti qorumaqla, dövlətimizi yox, bəli. Bəli, dövləti yox, hakimiyyəti.
Bunun da bu korumanın mekanizmlerinden biri de İsrail kəşfiyyatının Azərbaycanda işlemesi olubdur. Çünkü onların maraq dairəsində Azərbaycan ona göre düşübdü ki, İran məsələsi var. Ve hakimiyyeti de... 2011-ci... Özür istedim, Ərəsində. 2011-ci ildə mənim Britaniyada Times gazetində müsahibim olubdu ki, necə Masad gəlib Azərbaycan üzərindən keçib, İranın nüvə fiziklərini öldürüb, qətlə yetirib. Sizə göndermiştim bunu. Evet. Ona göre, yani yenə deyirəm, heç kim demir ki, Masad Azərbaycanda olmayıb ya yox. Azərbaycan açıq qapı, kervansara siyasəti yürüdü. Bütün kəşfiyyatlar oturub Azərbaycanın içində də, onun xüsusi xidmət orqanlarında da, onun dövlət orqanlarında da. Evet. Bu aksiyondur. Bu gör. Amma istiqaməti yanıltma, Masadın adını düzgün istifadə eləyə bilməyən, tələffüz eləyə bilməyən bir adamın durub deməsi ki, nə bilim, zibil boyda bir Masad CIA'yı rəhbərlik eləyib. Dünyanın qadın kəşfiyyatı, Britaniya kəşfiyyatı, ay yaxşı da. Ərəslin bəy, o gün bir dəfə də mənə də irad bildirdilər ki, Masad adını deyə bilmirsən. Qurban bəy, məsələ burasındadır ki, bilirsiniz, əgər adam bir səriştəli adam kimi, bir təcrübəli, məlumatlı adam kimi danışırsa, o birinci danışdığına, bir danışdığının bir məzmununa fikir verməlidir. Mərkəzi Kəşfiyyat İdarəsi bu dünyanın ən güclü kəşfiyyatıdır. Masad onu deyirəm, bir dənə bölümü ola bilməz. Amerikasız İsrail nədir? Heç nədir. İsrail kəşfiyyatı Amerika təsir edir. Bunu günün ciddiyadır. Böyük Britaniya, Milli İmperiyanın dünyanın ən qədim kəşfiyyatıdır. Bu kəşfiyyata Masad rəhbərliyi edir. Onu yöneldi. Rəsul Məddən zəng eləmişsən, bir tane de sual verim de, onu da söhbət bir Masaddan düşübsə. Avala deyir ki, mən bu Masadın dəqiq adını bilmirəm, ama mən də səhv şey tərəfsiz edirəm, bilmirəm, Masaddır, Masaddır deyə bilmərəm mən. Deməli, Masadın Azərbaycanda oturduğu rəsmidir bu. Bunu sizə faktudur demişsiniz, yazmışsınız. Xalqımız bunu bilməlidir. Masad 2016-cı ildən, indi oxuyacağım mən genişmə informasiyanı, Azərbaycanda rəsmi oturubdur. Ərəsul Məddə dedi, eşitdiniz ki, harada oturubdu, hansı şərhədə, o necə şərtlər oturdu. Ondan xeyl əvvəl oturub. Baxın, Azərbaycanda hakimiyyətin bugün idarəsiliyinə bağlı tədviq etdiyi metodlar var, Rəsul Məddə. Siz necə isə bilirsiniz, bunlarda İsrailin iştirakı var, ən azı məsləhətlərindən yoxsa yox? Qurban bəy, var. Amma Azərbaycandakı hakimiyyət Rusiya modelidir. Eyni ilə Rusiya modelidir. Siz bir de deyirəm, biz Rusiyanı bu kadar ölü təsəvvür eləməyəyik ki, Rusiya oturub, Rusiya kəşfiyyatı bugün yaxın şərqi qarışdırmaqla Amerikanın daxilini qarışdırır, Avropanı qarışdırır. Masad kimdir gəlib Rusiyanın burnunun altında nəsə bir əməliyyat keçirsin, bir ölkəni nəzarətə götürsün. Rəsul bəy, onda Masada nəyə təsəvvür Yo, bir dəqiqə, mən başa düşmədim. Mən axı izah elədim, lobbistlərə ehtiyac var. Qurban bəy, mən axı izah elədim bunu, əzizim. Dedim ki, İsrailin lobbiçilərinə. Baba, mən istəyirəm bunu deyəm ki, xalq bilsin ki, Mossadın burada göyə kəşfiyyat adına, nə bilim, lobby adına gəldiyi adamlar, milyonlarla pul buraxılan adamlar, sadəcə Azərbaycan hakimiyyətinə, hakimiyyəti necə saxlamaq lazım olduğu barədə yalnız instruksiya verirlər. Məsləhət, vəsəlam. Bunlar bizim dövlətimizin təhlükəsi də bağlı iş görməyiblər. Görsələrlə, bu boyda cinayəti görünməməsi mümkün idi mi? Yox. Heç bir ölkədən bizə dəstək ummaq lazım deyil. Azərbaycan dövlətinin qayğısını Azərbaycan dövləti çəkməlidir. Azərbaycan dövlətinin təhlükəsizliyini Azərbaycan dövləti təmin eləməlidir. Vəssalam. Ən doğrusu budur. Təşəkkür edirəm. Mən üzr istəyirəm. Məcbur oldum. Buyur, çox sağ olun ki, vaxtından müdaxilə edin. Təşəkkürlər. İnsanları yanıldır. Olmaz belə şey. Adam deyir ki, mənim əlimdə fakt var. Çıxar da faktı qoy ortaya da. Ürəyim boşaltdı da. O da füzə düşdüyünə elə döşədi. Eybi yox. Olsun. Bundan mən insan inanır ya belə şey. Sonra danışarıq, mən deyəcəm sizə ki, o adam nə demək istəyir. Sonra danışarıq onu. Təşəkkürlər. Sağ olun, var olun.